Avqustun 10-da Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində fəaliyyətinin əsas istiqaməti insan hüquqları sahəsində mövzuları işıqlandırmaq məqsədini daşıyan onlayn televiziya Obyektiv TV-nin internet saytının www.obyektiv.tv təqdimatı keçirildi. Qurani Farmasiya Agentliyi və Reporterlərın Azadlıq və Təhlükəsizlik İnstitutunun birgə layihəsi olan Obyektiv TV cari ilin aprel ayından fəaliyyətə başlayır. Fəaliyyət dövründə onlayn TV-də ifadə azadlığı qanunun aliliyi, sərbəst toplaşma azadlığı, sözsüz azadlığı və şəffaflığa dair Azərbaycan dilində 300-dən artıq xəbər, onlarla şərhlis süjetlər, hətta onlarla müsahibə təqdim olunub və YouTube kimi populyar video hosting servisində yerləşdirilib. Eyni zamanda bütün video xəbərlər, müsahibələr ingilis dilində də səsləndirilərək YouTube-da yerləşdirilib. Yunanın əvvəlindən isə gündəlik xəbər buraxılışları ilə yanaşı, Obektiv TV-də 15 dəqiqəlik hər gün internet vasitəsilə canlı yayımlanan çətin sual verlişi tamaşaçılara təqdim olunur. Sayt quchtabli.obektiv.tv istifadəyə verildikdən sonra tamaşaçılar çox rahat şəkildə onları maraqlandıran mövzularda istənilən verlişi saytın arxivindən tapıb izləyə bilərlər, həmçinin izləyicilər əsayt vasitəsi ilə canlı yayım zamanı interaktiv chatla bu və ya digər verliş iştirakçılarına birbaşa sual ünvanlamaq və layihələrini bildirmək imkanı verilir. Layihə Abşun demokratiyə dəstək gündə fondundan 40308 dollar maliyyə dəstəyi ilə həyata keçirilməyə başlamışdı. Daha sonra IRX-in media proqramı çərçivəsində layihəyə 8565 dollar civarında maliyyə dəstəyinin ayrılmasına qərar verilməşdir.